Bahalı həyat. Ən bahalı yataqların ilk onluğuna düşənlərini 50 min dollara əldə etmək olar. Çünki ayrı-ayrı firmaların eyni qiymətə, yəni 50 min dollara satılan yataqları var. Daha sonra isə qiymət 60 minə qalxır. Hələ bu harasıdır. Əsas məsələ Jado yataqlarının qiymətidir. Deyim ki, Jado yataqları heç vaxt ucuz qiymətə olmur. Bu yataq qızıldan hazırlanıb və Swarovski daşları ilə bəzədilib. İki göz istəyir tamaşa eləsin. Amma gözdən başqa, cib də buna dözməlidir. Çünki Jado Steel Style Gold yataqlarının qiyməti 676.500 dollardır. Dünyanın ən bahalı ikinci yatağı isə onunla diqqət çəkir ki, o yerdə quraşdırılmır. Bəli, düz eşitdiniz, 700 kiloluq maqnit və xüsusi trosların köməyi ilə havada qalır. Fikirləşməyin ki, bu yataqda yatmaq çətin olacaq. Magnetic Floating yatağına 1 milyon 600 min dollar verən kimi adamla qış yuxusuna gedər. Gəldik ən bahalı yatağa. Bu, Supreme yatağıdır. Onun hazırlanmasında albalı və kül ağacından istifadə olunub. Kral yatağı deyəndə ağlınıza nə gəlirsə, Supreme yatağını da məhz elə təsəvvür edin. Üstündən aslan pərdələr. Yatağın taclı olması da ona başqa gözəlliyi verir. Onu da bilin ki, 90 kilo 24 karatlıq qızıldan ibarət olan bu yataq düz 6,3 milyon dollaradır. Bu məbləğ sizə zarafat gəlməsin. Supreme yatağının əvəzində sahil metrosunun yanında azı 30 dənə 4 otaqlı mənzil almaq olar.